yeni xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Ucarda ata və oğulun idarə etdiyi avtomobillər toqquşub. Referansaz APA-ya istinadən verdiyi xəbərə görə, hadisə bugün Ucar Zərdab yolunun Ucar rayonunun Qazyan kəndindən keçən hissəsində qeydə alınıb. Ucar rayonunun Qazyan kənd sakini 1956-cı il təvəllüdlü Tahir Musaoğlu Əhədovun idarə etdiyi Əzəazə 2107 markalı minik maşını ilə oğlu, 1984-cü il təvəllüdlü Abdul Tahir oğlu Əhədovun idarə etdiyi eyni markalı maşın toqquşub. Nəticədə ata və oğul ağır xəsarət alıb, təcili tibbi yardım avtomobili ilə Ucar rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. İlkin tibbi yardım göstərildikdən sonra Tahir Əhədov Göyçay rayon mərkəzi xəstəxanasına aparılıb. Onun müalicəsini davam etdirmək məqsədi ilə Bakıdakı xəstəxanaların birinə göndərilməsi planlaşdırılır.